istəyirdim vətəni qorumaq, insanların haqlarını tapdalamamaq, yol qaydalarını pozmamaq, sonra avariyanın qarşısını almaq. Görmüşük də, tutuvar da, iştirak edirlər də, Azərbaycan polisi vətəni qoruyur. Axır vaxtlar Azərbaycan polisi deyəndə ümumiyyətlə gözümdə canlanan odur ki, insanlara pis davranan, başqa işlərini qoyub, yolun qırağında durub, insanlardan yolu səhv keçdiyinə görə pul yığan, yəni gözümdə canlanan hələ ki bu qədərdir. Qan içirlər, eləyə bilərəm, valla. Sözüm müxtəlif. Birinci nə ola bilər? Əmin amanlıq, sakitlik, rahat yatmaq və s. Başqa? Əsas odur. Qanun keçində duranlar. Kitlərin qabağında duran insanlar ağlıma gəlir. Sonra gecə saat 12, 12-dən sonra keçəndə burada uca really yağışlar kimi başlayır. Onlar yadıma düşür orada, qayalar. Sonra belə başqa... Başqa belə... Bizimkilər biraz belə deyim də, Amerika polislərinə daha çox seçirlər. Belə həqiqətən qanunludurlar, xeyli qanunludurlar. Daha məsələn... necə deyim, görkəmlər biraz daha belə bodybuilding beyanəli olsa daha yaxşı olar. Nə bilim, polis ümumiyyətlə xalqı düşünməlidir, necə deyim, xalqa can yandırmalıdır. İçində olur da, yaxşılar da olur, qəddərlər də olur, yəni ki, yumşaqlar da olur. Böyle, bundan başqa nə bilim, valla? Qabdı, bey qarəm, bata qarəm, kök alırlar həmki. Yalnız belə yanda qalır. Nə bilim valla, uğurlarla qardaşım polis olub, rəhmətə gedib. Nə bilim valla, heç nə deyə bilmirəm. Uğurlar, can sağlığı. Nə bilim. Rahat yaşayıram, mən rahat yatıram. Bəsdir. Mən bilirəm ki, o həmişə gəlir, məni müdafiə edir, məni qoruyur. İşlərini sevsinlər, yaşadığı ölkənin vətəndaşlarını sevsinlər, daha çox hörmətlə yanaşsınlar. Allah ola hidayət eləsin, Allah düzgün yola çəksin onları. Can sağlığı, işlərində böyük müvəffəqiyyətlər və xalqın tərəfindən böyük məhəbbət. Və onu istərdim. Biraz mədəni olsunlar da bir balaca. Yəni, bir balaca, yəni papaxanım demirəm, mən də qayışçılar deyirəm. Bundan da yaxşı olsun. Can sağlığı, uzun ömür hamısının işçilərinə. Qanunlar riayət eləsinlər, özləri də, özləri yeraltı keçidlərini keçsinlər. Başqa, bir də idmana keçsinlər.